Bura Şamaxının Zarat Xeybəri kəndinə gedən yoldur. Şamaxlılar deyir ki, bu kənd Allahın da məmurların da yadından çıxıb. Kəndə gedib gəlmək üçün Niva, UAZ markalı avtomobillərdən istifadə olunur. O da ki, gedə bilsəz. Yağışlı havada bu yollar keçilməz olur. Kəndin cəmi 7 şagirdi. Yaşayış olan 15-20 ev var. Kənddə qaz, içməli su, internet yoxdur. Çay içmək istəsəniz bizim kimi samovar qaynatmalı ya da elektrik çaydanından istifadə etməlisiniz. Kəndin əsas problemi isə işsizlikdir. Əhalinin əsas məşğuliyyəti heyvandarlıq olmasına baxmayaraq, kənddə heyvanı olan ailə də demək olar ki, yoxdur. Kənddəki evlər də demək olar ki, uçub dağılıb. Kənd sakini Nuriyə Pənahova illərdir ki, bu kənddə yaşayır. Oğlu əsgərlikdə olduğundan hazırda tək qalır. Deyir ki, kənddə insanların yaşayışı olduqca çətindir. Bu kənd mənim vətənimdir. Yəni, bu kənd, kənddə yaşayıram. Üzür istəyirəm, mən ailə qurdum, getdim. Və körpə uşaqla da Allahın yazdığı yazıdır, qədərdir. Qayıtdım, gəldim, həmən öz kəndimdə evladımı böyütdüm. Yəni, bax, bu evdə, bu mühümdə mən evladımı tək başına böyütdüm, hər bir vəzifəsinə yetirdim. Və mən buna çox şadam ki, mənim oğlum da düzdür, vətən borcunu xidmət eləyir. Bunu bir borc bilirəm. Çətin də olsa, bir ana kimi gözümün ağı qarasıdır, çətinliyi də çəksəm, darxsam da belə, hər halda özümüzə borc bilirik vətənə xidmət eləmək hər birimiz. Demək olar ki, vedrə ilə gətiririk, çaydan su gətiririk, yollarımız çox çətindir, hər gedib gəlməyimiz bir maşın 40 manata gedir, 40 manata gəlir. Çox çətindir, vəziyyət çox çətindir, yəni yoluna bağlı, işığına bağlı. Bir dənə işığımız belə deyə, işıq yanır belə, amma qaz yox, odun yox, ocaq yox. Hal-hazırda dursa, mən bu qışda qışı bürünüb oturmuşam. Bir dənə odun olmayıb ki, mən peç odunu yandırım. Nə də ki, uşaq burada olmadığına görə çox çətinlik çəkdim. Yataqlardan gərmə kəsib gətirib, burada meşəzad yoxdur. Yəni ki, hay, odun qıraq, odun gətirək, elə bir şey yoxdur. Çox çətindir. Hələsi burada da heyvandarlıqda saxlamaq çox çətindir. Həm yola görə, həm ot vəziyyətinə görə. Hələsi götürüb, yəni qışlağa bir parça çörəkdən ötəri gedirlər. Kəndə olsa cəmi 40 ev olar. Cəmi 40 evdir. Onda yarısı qışlağa yaylaq gedib gəlir. Belə deyək ki, bir 10-15 nəfər. 10-15 ev var yəni belə. Yəni, taxıldır, çətin əmələ gəlir, traktor gəlir, yolda sınır, taxılı əkənlər də belə çətin vəziyyətdə qalır. Əkiblər, bir neçəsi elə əkib, amma iki nəfərin yeri məsəl biçib, traktor sınıb. Belə də onu düzəldincə, o birisi ucaya gecikir. Yəni, çətindir, vəziyyət çox çətindir. Belə deyim ki, ucaya örgəşmişik, belə deyək. Yəni, bizə öz vətənimiz şirindir, amma çox əziyyətlidir. Qar atırıq, hər halda indi çıxıb yuxarıda baxa bilərsiniz, dam üstü yoxdur, qar yağan kimi çıxıb atırıq ki, evə su dolmasın beləncinə, yəni bu əziyyətlərlə üz-üzə dururuq. Qarmam şey, qarmam yaşayan şeyri qalır.